Sumqayıt şəhərində sakinləri narahat edən məsələləri yerində araşdırmaq və mövcud problemlərin aradan qaldırılmasını təmin etmək məqsədi ilə Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov mütəmadi olaraq səyyar qəbullar keçirir. Növbəti səyyar qəbul görüş 4-cü mikrorayon ərazisində Mənzil Kommunal Təsərrüfatı İstehsalat Birliyinin inzibati binasında təşkil olunub. Səyyar qəbul görüşdə Şəhər İcra Hakimiyyətinin məsul şəxsləri, idarə və xidmət təşkilatlarının rəhbərləri, şəhər sakinləri iştirak ediblər. Şəhər rəhbəri Sumqayıt şəhərində hər həftə səyyar qəbulların keçirildiyini və bu görüşlərin artıq ənənə halını aldığını vurğulayıb. Qeyd edib ki, görülmüş işlər nəticəsində şəhər sakinlərini narahat edən məsələlər mövcud problemlərin həlli istiqamətində müsbət nəticələr əldə olunub. Səyyar qəbulda sakinlərin sosial müdafiə, mənzil məişət şəraitinin yaxşılaşdırılması, məşğulluq və digər məsələlərlə əlaqədar problemləri dinlənilib. Vətəndaşların müraciətlərində qaldırılan məsələlərin böyük bir qismi yerindəcə həll olunub. Araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun operativ həlli üçün aidiyyatı qurumların rəhbərlərinə müvafiq tapşırıqlar verilib. Rəhmiyyə Hüseynova, Şəmsdan Fikrətli, Elbrus İsmailov, Dünya TV.